Robitəçlərimizə xoş gəldiniz. Bu gün haqqında danışmalı olduğumuz menyu logic menyusudur, yəni məntiq menyusu. Məntiq menyusu ümumiyyətlə kodlarınızı daha ağıllı etməyə imkan verir. Müəyyən şərtlər qoya bilərsiniz və bu şərtlər yerinə yetirildikdə müəyyən kod blokları icra oluna bilər. Gəlin indi bu menyunun əsas blokları ilə tanış olaq. İlkincə burada if bloku var. If bloku ilə onun həmin böyründəki digər blok, yəni Else bloku deyirlər ki, eynidir, sadəcə biri biraz uzun, biri biraz qısadır və bu problem deyil. Əgər siz bu kodu uzatmaq istəsəniz, plusları basıb bunu da digəri ilə eyni ölçüyə gətirə bilərsiniz. Və burada limit yoxdur. Yəni siz istədiyiniz qədər else if, elif kombinansiyalarını, if, elif və else kombinansiyalarını istifadə edə bilərsiniz. Bular nə deməkdir? Gəlin indi bunu daha aydın başa düşmək üçün basic menyusundan 10 start götürək və balaca bir kod bloku yığaq. Baxın, bu şəkildə kod blokunu yığdıq. A. Təsəvvür eləyək ki, bizim hər hansı bir variableımız var. Məsələn, variableımız yenə ədəd olsun. İlk öncə başda ədədimizi 0-a köçürəyək. Ondan sonra ədədimizi 1 vahid artırıb-artırıb gələy. Və burda, eee, şərtlər qoyaq bu yolun üzərinə. Burada deyək ki, birinci şərt olaraq indi bu şərt blokunun içərisini biz yenə nəzərdən keçirəcəyik. Deyək ki, ədədimiz variable-lardan yenə ədədi gətirək. Deyək ki, əgər ədədimiz bərabərdirsə tutaq ki, ə, belə deyək də 0 1 misal üçün 2-yə bərabərdirsə, bu zaman basic-dən show string self gətirdim bir dəqiqə. Basic-dən show string ə, burada string yerinə yaza bilərsiz ki, misal üçün 1 və ya hex-alda burdakı bu kodu kopyalayırıq, control c, control v eləyirik, bura qoyuruq. Misal üçün ədədimiz bərabərdirsə 4-ə, bu zaman biz çağıra bilərik çapa 4. Məsəl üçün yazdıra bilərik ki bura 4, e, elə yox, d o r d. Bu şəkildə yazdıra bilərik. Və ya başqa bir halda, məsəl üçün bunu bir də kopyalayaq, Ctrl C, Ctrl V. Qalan hallarda e, başqa bir halda, əgər ədədimiz bərabərdirsə, məsəl üçün 6-ya, bu zaman e, kopyalaya e, bilərik də. Kopyalaya bilərik bunu, bura yaza bilərik ki, string götürə bilərik və yaza bilərik ki, tutaq ki, 6. İndi bu kodun neçə dəfə icra olunacağını da öncəki dərslərdə öyrəndiyimiz do neçə dəfə ilə tənzimləyək. Məsələn, 9 dəfə bunu tənzimləyirik, təkrarlayırıq və qalan bütün hallarda isə, qalan bütün hallarda isə biz basic-dən show number number olaraq ədədimizin özünü çapı veririk. Variable ədəd. Deməli, bu kod nə edir? Əgər ədəd bizim burada göstərdiyimiz qiymətlərdədirsə, onun adını yazır. Məəgər bu qiymətlərdən başqa qiymətlərdədsə, bu zaman nə edir? Həmin o ədədi olduğu kimi çap edir. Deyək ki, məsəl üçün burada niyə gəldi biri çap elədi? Bu gəldi, ilk öncə ədədə baxdı. Seçət ədəd 0, ədədi 0-a köçürmüşlük. Bir vahid artıranda ədəd 0-dan qalxdı. Oldu deməli 1. Ona görə də bu baxdı ki, bu şərtlərin heç biri ödənilmir. Əgər gəldiyi ədədi çap ilə bəndirini istifadə elədi. Məsələn mən burada əgər ədədi 2-ni artırsaydım, onda vəziyyət dəyişərdi. Baxın, ilk öncə 1 yazıldı bura. Niyə 1 yazıldı? Çünki ilk qiymət 0 idi. 0-ın üstünə 2 gəldi. 0 1 2 oldu. Yəni gəldi bu düşdü, belə deyək də, 2-yə və burada mən 2 3-ün yazmışam 1. Məsələn mən bunu əgər burdan dəyişdirib 2 eləsəm Bu 2-ni görəndə 2 çap eləyəcək, 4-ü görəndə 4 çap eləyəcək, 6-nı görəndə 6-nı. Gördüyünüz kimi bu bu şəkildə çap eləyir. Yəni burada biz şərt blokunun əsas elementlərini görmüş oluruq. İlk öncə burada görürük bax bunu, yəni müqayisələri hər hansı bir şərtləri müqayisə etməyə imkan verir, sonra da iflər və elifləri necə ardıcıl istifadə etməyimizə imkan verir. Yadınıza saxlayın ki, sondakı şərt verilmir. Yəni sondakı şərt o deməkdir ki, qalan bütün hər şey. Yəni siz 1-dən n-ə qədər şərtlərin hamısını verə bilərsiniz, amma son şərtinizi vermirsiniz. Yəni son şərt o deməkdir ki, bu ə, bu yuxarıdakıların heç biri olmasa, qalan bütün hallarda. Məsələn, əgər bunların heç biri olmasaydı, məsələn, mən bunu düşdük ki artırsaydım burada maksimum 6'dır da 7 vahidi artırsaydım bu zaman o menə hər zaman orada ədədi çap eləyəcəydi. Gördünüzsünüzmü 7-nin özünü? Çünki 7 vahidi artanda bunların heç birinə uyğun gəlmir və ədədi uyğun gəlir. O da gətirir ədədi çap eləyir. Yəni bu kodunuzu bir qədər daha ağıllı etməyinizə imkan verir. Ümumiyyətlə looplarla Logic bir yerdə kodlarınızı çox mükəmməl səviyyələrə çatdıra bilər. Yəni bununla istədiyiniz işləri görə bilərsiniz. Bu hissəni təmizlədik, ondan sonra Logicdə davam eləyirik. Logicdə burada müqayisə boksları var. Comparison deyir buna. Burada comparison bokslarında böyükdür, kiçikdir, bərabərdir müqayisələri aparmaq olar. Məsələn, bunu gətiririk bura. Buna açırıq böyükdür, kiçikdir, böyük bərabərdir və s. Burada maraqlı olan bir dənə ondan ibarət idi ki, bax bu stringləri də müqayisə eləyə bilir. Yəni stringlər özünüz bilirsiniz ki, ə e, belə deyək də e, sözlərdir. Yəni məsələn ol yaza bilərsiz bura ya da bura başqa bir şey okey yaza bilərsiz. Yəni bu sözləri bir-birinə müqayisə etməyinizi imkan verir və burada əgər biz bunun helpinə baxsaq görərik ki bu doğrudan da stringləri müqayisə etmək üçün hazırlanmış bir belə deyək də e, bir qutudur. Və bunların e, yalnız bir-birinə bərabər olma və ya olmama halları var. Burada fikir verilirse buluyan değerleri alabilir. Yani bu ya doğru ya doğru değil. Mesela eğer o okuya beraber ise bu şart icra olunur. Veya olay okuya beraber değilse bu şart icra olunmur. Yani burada ya doğru olabilir ya da yanlış olabilir. Yani bunu demek istedik. Bundan sonra davam edəyirik. Logic də da bizi daha başqa nə gözləyir? Sərf Boolean dəyərləri gözləyir. Boolean dəyərləri nədir? Bu cəbri deyilən bir cəbir var. Yəni Gink haqqında eşitmisiniz, araşdıra bilərsiniz. Boolean da yəni ya var ya yoxdur. Yəni bu o deməkdir. Boolean dəyərləri ilə siz belə deyək, bir belə deyək də if dövrünü iki şərtlə tənzimləyə bilərsiniz. Məsəl üçün Təsəvvür edirik ki, hər hansı bir şərtin icrası üçün iki, iki halın doğru olmaq lazımdır. Məsəl üçün gəlin belə deyək, təsəvvür edirik ki, bir dənə lojikimiz var burada. If, əgər mən istəyirəm ki, həm temperaturə baxım, həm də işığın səviyyəsinə baxım hansısa bir kodu icra etmək üçün. Məsələn, Basic-də show icon, tutaq ki, ürək qonu yəda ki belə bir ikon çıxartmaq üçün iki şərt qoymaq istəyirəm. Bunun üçün gəlirəm e, burada e, logika, logic in charts-ından and ya da or seçə bilərəm. And-in orun fərqi nədir? Bunun hər iki tərəfində deməli e, şərtlər durur. And o deməkdir ki, bunların hər ikisi doğru olanda bu kod icra olunacaq. Or o deməkdir ki, bunu or olaraq dəyişdirə bilərsiniz yerə gəlmişkən. Or o deməkdir ki, bunlardan hər hansı biri doğru olsa, artıq bu şərt icra olunacaq. Bu qalan qutuların içinə isə biz Logicimizdən hər hansı bir müqayisə bokslarını gətirib yerləşdirə bilərik. Bu boksdan bir dənə də kopya alıb gətirib yerləşdirim bura və bura isə inputdan temperaturu çağıraq. Məsələn birinə light level çağırıram, birinə də çağırıram temperaturu, temperature. Və deyirəm ki, məsəl üçün temperatur, məsəl üçün light level tutaq ki, bərabər olsa ya da böyük olsa, bir dənə böyük qoyaq burdan. Böyük olsa tutaq ki 100-dən və temperatur da Məsəl üçün böyük olsa tutaq ki 10 dərəcədən və bu zaman bu kod icra olunsun. Əks halda isə bu kod icra olunmasın. Görürsünüzmü? Kod icra olunur. Əgər temperatur düşsə 2-yə, 3-ə, fikirləşisizmi? Kodun icazəsi varmı? 2 dərəcə C-sidir, ondan e, böyük deyil. Kodun icazəsi var. Yəni bunların hər hansı bir, e, ikisi də qəbul olmalıdır ki, orada biz kodu icra edə bilək. Məsələn işığı azaltdım, işığı azaltdım və bunu da bu şəkildə azaltdım və gördünüz kimi kodumuz ordadır. Yəni normalda bu burada silinməli idi çünki mən ə, qoymuşam ki, bunların belə deyək də hər ikisi doğru olsun ki, bu şərt yerinə yetirilsin, amma ekranda həmin iki on qalır. Və bu şəkildə bu da bizə andin və orun necə işlədiyini göstərir. Orası o deməkdir ki, bunlardan biri doğru olsa, yəni ikisinin də doğru olmağına ehtiyac yoxdur. Bunlardan heç olmasa biri doğru olsa, bu şərt icra olunacaq. Yəni belə bir sadə məntiqdir. Və görəy burada daha nə var? Logic-in içərisində. Logic-in içərisində not şərti var. Baxın, bu not şərti çox maraqlı bir şərtdir. Siz burada yığdığınız bütün bu boksun hamısını gətirib notun içinə qoya bilərsiniz. Və notu gətirib təkrar ora qoyanda artıq bütün bu yığdığınız şərt inkar olunur. Yəni deyirsiniz ki, tutaq ki, işığın səviyyəsi 100 dərəcədən böyük deyilsə, çünki qarşıda not gəlir və temperatur 10 dərəcədən böyük deyilsə, çünki hamsı notun içinə yerləşdirilib, bu zaman bu icra olunsun. Bu şəkildə də, yəni notu qoymaqla icra etdiyiniz bütün, daha doğrusu yığdığınız bütün blokun mənasını tam tərsini olaraq dəyişdirə bilirsiz. Bu şəkildə verdik bunu da. Ondan sonra burada bizi gözləyir nə? Burada bizi gözləyir son olaraq ə, true və ya false olaraq booleanlar. Əgər məsəl üçün burada bu true ilə false-u biz harda işlətdirdik? Ən çox loopda işlətdirdik. Məsələn burada while var idi, yaddınıza gəlirsə. While false true Bilirsiniz ki, bunu buradan çıxara bilmirsiniz. Amma hər hansı bir şərtlər üçün sizə konkret false və ya true dəyərlər lazımsa, bu zaman baxacağınız yer logikanın içidir. Çünki logikdə bu dəyərlər var. Məsələn, false-du gətirib false-u bura yerləşdirə bilərəm. Sonra bu false-u buradan çıxara bilərəm. Təbii ki, özüninkini çıxara bilmirəm. Çünki özündə biri standart olaraq qalır və mən də ora true və ya false dəyərlərini e, verə bilərəm. Və bununla da hər hansı bir şərtə bağlı doğrudur və ya yanlışdır. Eee, beləlikdə qiymətlərini ala bilərim. Bu booleanlar çox vacib bir şeylərdir, çünki booleanlar iki qiymət alır, doğru və ya yanlış ola bilirlər və bu doğru və ya yanlış olmaqlarına görə də hər hansı bir kodları icra eləyə bilərlər və ya eləmeyə bilərlər. A, beləliklə biz logic haqqında, burada logikdə nə var, nə yox hamsilə tanış olduq. Ümid edirəm ki, faydalı bir video olub. Növbəti dərsimizdə biz sizə belə bunlardan danışacağıq. Yeri gəlmişdiyin qeyd edeyim ki, e, deməli sizin burada normalda ə, variable istəyəndəz boş olur və bu qırmızı xanalar burada olmur. Mən həmin videoda izah eləyəcəm ki, variable necə gətirilir, necə istifadə olunur və ümumiyyətlə variable, yəni dəyişən nədir. Növbəti video dərsimizdə görüşənə qədər deyirəm. Hələlik.